Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Boks üzrə Rusiyalı Dünya ve Avropa Çempionu Olga Domlacanova dünyasını dəyişib. Bu barədə TASA Rusiya Boks Federasiyasından məlumat verilib. Onun koronavirus infeksiyası yüzünden 52 yaşında vəfat etdiyi bildirilib. Alq artisti Afaq Bəşirqızı əməliyyat etdirib. Aktrisa bu haqda İlgizlə izlə verilişində danışıb. Proqrama telefonla bağlanan Bəşirqızı kök hüceyri köçürməsi etdirdiyini söyləyib. 1995-ci ildən bu xəstəliklə çalışıram. Metastaz verdi, başqa problemlər yarattı. Xəstə həkiminə inanırsa, yaxşı sonu olur. Orqanizmimdə çox fəsadlar var. Əməliyyata hazırlaşırdım, heç bir həkim də garantiya vermirdi. Amma bu əməliyyatı öyrəndim, getdim narkoz aldım və uzandım. İndi sağalma hiss edirəm, deyə bildirib.